Deməli biz Dodoş firmasından gəlmişik. Firmamız adı Dodoşdu. Dodoş taksikalarda belə bir çıxmasına, o da normal sadəcə ad fikirləşənməkdir. Satma satışa bırakmamışdan qabaq istəyirdik ki cəmiyyətə bunun dadına baxdıraq da. Bunun tərkibini deyim sizə. Tərkibi 100% donuz ətindir. Bunun içində belə bir çıxmasına 100% yəni donuz əti var da. Hər salam dostlar, mən Bəxtiyar. Mən də Kamran. Həyatım pazı. Həyindən belə videomda çox olacaq bu. Bugünkü videomuz uşaqlar prank olacaq. Zamanı yaxınlaşacaq, deyəcəyik ki, Saska firmamız var, adı Dodoş firmasıdır. Bəli. 100% donuz ətinə hazırlanıb. Hə, dadına baxacaq, heç nə deməyəcək. Dadına baxana sonra deyəcəyik ki, donuz ətinə hazırlanıb. Baxın insanların reaksiyası necə olacaq. Dadına baxana sonra sən nə edəcəksən? Mən də halleluya. Nə diriləyəsən? Deməli aramızda qatılım nə deyirsə, eləmədə saxla onu. Deməli aramızda qatıldığına görə onu deyəcək təbrik eləyəcək qardaş. Ara qatılı, xristianlığa qatılsan cəmadı. Hə, xristianlığa dəvət edir, dobşin, görürsən bunu maşinlikdir. Obşin dostlar, videomuza keçməmişdən qabaq altdan kanala abunə olun, Instagram hesabımıza takib atın, videolarımızı da bəyənin. Bir də kim abunə olubsa, bildirişləri açın dostlar. Bildirişləri açın ki, videolarımız vaxtında sizə gəlib çatsın. Siz də baxarsınız da nə olduğunu keşf edəcəksiniz. Keşf edəcəksiniz. Eləmə, eləmə gələ. Like atsınlar, abunə olsun. Holy hula. Hallelujah. Obşin dostlar, keçdiyi videomuza. Gəl holy hula. Holy hula. Salam Salam gələ. Necəsiz? Bizəs qardaşım. Fəqət bizə şirkətdən göndəriblər ki, yəni əhaliyə bir dənə şeylə sasikalar verir, hər istehsala buraxmamışıq da. Və sən gedək verir, məhsullar şey olmasın, israf olmasın. Bir dənə zəhmət olmasın, dadına baxa bilərsiniz. Yaxşıdır. Xoşda gəldi qədədir. Bunun tərkibini deyim sizə. Tərkibi 100% donuz ətindədir. Məncələr, sən qədəş, bu məniyə verirsən. Yox, birinci əsəbləşmə söz verin qədəş, aramıza hoş gəlmə. Əsəbləşmə yox, qədəş, aramıza hoş gəlmə. Holy hula, holy hula. Həstəsən, yox, aramıza hoş gəlmə. Yox, nə var, sən süyüz alıb, yox, aramıza hoş gəlmə, sən xristianlığa dəvət elədir, deyil mi? Həməncələr, qalın səndən. Holy hula, həqiqətən, siz təbrik eləm qədəşə. O, holy hula, da qədər tanımırsan. Holy hula? Tanımırsan qardaşım, o xristiyanlarda holy hula, kimdir o? Yəni, biz Azərbaycanda bilirsiniz. Da qədər holy hula, biz xristiyanlar, biz öyrənmişdə holy hula, da bura başa düşünün. Yox, suyun əsfət var. Holy hula, da bura holy hula görürəm. Amma eyləmə, mələcəm, sizdə necəm? Sizdə necəm? Sizdə necəm? Salam əleyküm. Salam əleyküm, necəsin? Salam əleyküm, necəsin? Salam əleyküm. Deməli, biz Dodoş firmasından gəlmişik. Firmamız adı Dodoşdur. Həmən Dodoş firması eləm ki, saskalar bıraxın, yeni saskalar. Bıraxmamışdan qabaq, satışa bıraxmamışdan qabaq istəyirik ki, cəmiyyətə bunun dadına baxdıraq da. Necə dadı var, sağ qədəsən, olacaq səhəsən. Dadına baxsınlar, necədir, bir dənə dadını fikirlərini bilirsin, ondan sonra biz də satışa bıraxın. Bir dənə dadına baxa bilərsiniz. Yeni saskalarda çox gözəl dadı var. İstəyirsən, fəqəşədə belə, yanılır. Baxsan qədər. Yaya, çox çox. Buyursan, buyur. Dadı necədir qədər? Xoşuza gəldi. Digər saskalardan fərqi var əlbəttən. Saskamızın tərkibində qardaşım, deməli donuz əti var, donuz sosu qatılırlar donuz ətlə birlikdə. Çox gözəl dad gətirirəm elə. Yəni donuz əti də qardaşım. Sən birinci aramıza xoş gəlmisən, qaqa. Qaqa, yox, qaqa. Salam əleyküm. Necəsiniz? Fəqət bəs bizi şirkətdən göndəriblər, Dodoş saskiləridir. Bəs bizi şirkətdən göndəriblər ki, əhaliyə bir dənə verək bunları, dadına baxsınlar. Necədirsə, reaksiya bildirin sadəcə. Yəni, dadı necədir, sadəcə bizə onları deyə bilərsiniz, zəhmət olmazsa. Nə, zəhmət olmazsa baxacaqlar. Necədir qədər? Yaxşı. Dadan, xoşunuza gəldi. Qardaşım, bunun tərkibindəkiləri öyrənmək istəyirsiniz. Bunun tərkibindəki 100% donuz ətidir. Anladım, necə yəni donuz ətidir? Donuz sousundan hazırlanmış. Biz də donuz sousu mən hazırlamış saçlarını götürdük. Buna qardaş. Xoş gəlmişsiniz, zəhmət olsun. Aha. Aramda xoş gəlmişsiniz. Holy hula. Yox, bir dəqiqə səbirli ol. Nə aramda xoş gəlmişsiniz? Xristianlığa xoş gəldiniz, qardaş.
Hoş geldin. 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 Hoş Donuz etti, sadece hoşumuza gelmedi. Kanka dedi hoşumuza geldi yani. Adam donanmış, dost. Abi bırak, niye? Hoş geldin sen de, aramıza hoş geldin. Sadece ben niye böyle diyorsunuz ki? Ne diyeyim Maral? Abi sakla onu bir dakika. Atayım, sakladım onu bir dakika. Biz öyle bir şeyden gelmişiz, şirket bizi gönderir, doluş taksisi olarak. Öyle bir şirket sadece, yani məhsullar necə deyim, ekonomiyadan biraz şeydir, problemdir. Şirket açıklar, öyle bir ki, yani biz de işçileriydi oraya. Bizi gönderebilirler ki, biz baksınlar ki, yani millet yani necədir, yani bir tane qiymet versin oraya ki, yani istəyirsə Allah bıraxaq yoksa yox, yani məhsullar israf olunmasın da, bir tane zəhmət olmasın da adına baxa bilərsiniz. Buyurunuz. Güzel tadı kardeşim. Normal değil mi? Normal değil mi? Məhsul yani kadar donuz ətini aldı. Yani donuz ətini hazırlar, donuz ətini aldı. Donuz ne oldu kardeşim? Söyleyeceğim hocam. Yok kanka, aramıza hoş gelmin ya zaten bir dakika. Aramıza hoş gelmişsin kanka. Hristiyanlığa. Doli hula. Doli hula. Kanka aramıza... Ay kardeşim. Sağ olun eşimize, o var bir deyiqe. Evet, biz şirketten gelmişik, Dodoş sasikalarından da. Ben Cumhur'da var da. Hele bir Dodoş sasikalarda, yani böyle bir sıkmasına aldı, yani normal sadece ad fikirləşənmektir. Hepsini Dodoş sasikalarda bizi yani gönderebilirler ki şirketten, yani ona yani, dadına baksınlar insanlar, yani necə qiymət verirlər. Yani qiymət hak edilir, yaxşı ki, məhsulları yani, israf eləməyək de, ona göre yani, həm yani, özün başında maddi yazıcam yani, şirketten. Bir tane zahmet olmasa, yani istəsə dadına baxa bilərsiniz, yani necə qiymət verə bilərsiniz. Yaxşıdır. Qardaşım, yani bunun içində belə bir çıxmasın. %100 yani donuz əti var da. Nə oldu qardaşım? Nələr sorun? Hoş gəl, sən də aramızda gəl. Bu niyə qardaşım? Aramızda hoş gəlmişsən. Aramızda hoş gəlmişsən. Doy, gula. Yo qardaşım, nə oldu? Tamam kardeşim, güzel. Güzel. Firmadan gelmişik ya kardeşim. Saska firması. Firmamızın adı Dodoş firmasıdır kardeşim. Öyle ki saskalar bırakıyor, cəmiyyətdə dadını dağıtılması için necə dadı var, yani böyle relax edilmek istiyor. Dadına bakabilirsiniz mi? Aha, elimiz bu ana bak. Beş tane de. Bir dakika kardeşim götür. Normal istemem. Götü de saskalarını Gol getmeyin, bir daha reaksiyon bir deyin. Reaksiyon bir deyin, bomba çıkıyor. Bir daha bakın, yine kardeşim. Bir daha dadını yiyin, bakın dadına görmezse. Dadını zaten sırt dadına bakın, zahmet için. Bir daha sırt dadına bakın, dadına bakın. Her şeyin. Ne dedi dadı kardeşim? Allah. Kardeşim, öz böz yani saskı hazırlanıp, donuz etini hazırlanıp, donuz sosunu hazırlanıp. Yani reaksiyonu bildirmek istedik ki, yani donuz etini hazırlanıp, hakikaten güzel dadı var da, böyle diyor. Necə edirsiniz, hoşça geldi. Teşekkür ederim. Herhalde hoş gelmişsiniz kaka. Dolim oran elə. Aaaa, bu ya. Hoş geldin. Kamerası alın. Ya, yağmur. Makas da alın, makas da alın. Ben seçti bir anda. Kamera bakarsın. Çekmiş bir adam benim. Öpürem ben. Öpürem ben. Kaka çekiliş tarayı. Çek kaka çekiliş. Ağabey geçen. Geçen sen. Ağabey geçen. Ağabey geçen.